Bağışlayan və mehriban Allahın adıyla. Salam hörmətli tamaşaçılar. Qlobal TV-nin efirində Allaha doğru proqramında hər birinizi xoş gördük. Bugünkü mövzumuz ilahi rənc. Qonağımız isə ilahiyyatçı Hacı Nuhballah Rəhimovdur. Salam Hacı, xoş gördük sizə. Xoş görmüşük. Allah köməyimiz olsun inşallah. Təşəkkür edirik dəvətimizi qəbul edib gəldiniz. Çox sağ olasınız. Hacı, ümumi İslam təlimlərinə baxdıqda, İslamın aşıladığı məqamlara, dəyərlərə diqqət etdikdə belə bir ifadə ilə rastlaşırıq ki, ilahi rənc, insanın ilahi rənc alması və ya insanın əməllərin Allah yolunda ilahi rəncə boyanması. Elə buradan suala başlasaq ki, ilahi rənc deyildikdə nə nəzərdə tutulur? Bismillahirrahmanirrahim. Qur'an-ı Kerimdə Sibğət Allah ayəsinə müraciət edirik. Pərvərdigar-ı aləm buyurur ki, Bismillahirrahmanirrahim, Sibğət Allah və mən əhsənu minəllahi sibğətən və nəhnu ləhu abidun. Allah rəngi, Sibğət Allah, yəni Allah rəngi. Allahın ki rəngi olmaz, Allahın idadı olmaz, nəuzubillah. Allah rəngi dedikdə, o xüsusiyyətlər ki, insanı dəyərləri dəyərləndirir, insanın əxlaqını həqiqətən əxlaq hesab eləyir, Allah razılığından olan, Allahın razılığını qazanmaqlıq, yəni insan öz əxlaqı, öz mənəviyyatı, öz rəftarı, öz həyat tərzi, öz gününün, saatlarının, dəqiqələrinin, saniyələrinin hər birinin, hər bir ləhzəsini Allah təbarəkə və təalanın razılığından ötəri nizamlasın, bu sibğət Allahdır. Bu, yəni Allahçılığa boyanmaq, Allahçılıq səndən görsənsin, boyandığın Allahçılıq olsun. Və ardıca deyir ki, və mən əhsənu minəllahi sibğə. Və Allahçılığa boyanmaqdan daha gözəl nə ola bilər ki, Allah rənginə boyanmaqdan daha gözəl nə ola bilər ki, və nəhnu ləhu abidun, biz ona ibadət eləyirik. Yəni, biz ona bağlı olmalıyıq, biz ona bənd olmalıyıq. Əllamə Təbatəbai ki, İslam aləminin böyük şəxsiyyətidir. Dünyada üləma arasında çox əllamələr vardır. Amma üç əllamə daha məşhurdur. Biri Əllamə Məclisidir, Məhəmməd Baqir Məclisi. Biri Əllamə Məhəmməd Təqi Cəfəridir, Təbrizdir. Biri də Əllamə Təbatəbai, o da bizim Təbrizli Azərbaycanlımız və İslam aləminin böyük fəxridir. Əl-Mizan əsərindəki Qurana təfsir yazıbdır. Çox mükəmməl bir təfsir kitabıdır. Qurana indiyə qədər yazılmış ən səviyyəli və ən elmi mövzuları özündə daha çox əks etdirən təfsir kitabıdır. Buyurur ki, Sibğət Allahdan məqsəd, yəni Allah rəngindən məqsəd dinin fitrətinin əslidir. Yəni din tanımaqlıq, Allah tanımaqlıq hər bir canlının, hər bir canlının fitrətində vardır. Və bu yaxınlarda bir alimlərdən, cavan alimlərdən biri ağca qanadın qanat çalmasını hesablayıbdı və onun səsini yazıbdı, səsini qeyd eləyibdi. Təsəvvür eləyin ki, saniyədə neçə yüz dəfə, ağca qanad bir saniyədə neçə yüz dəfə qanat çalır. Və o qanat çalmaqlığın səsini də, yəni səs böyüdücü ilə, əvvəlcə səsini yazıblar, sonra səs böyüdücü ilə səsinə qulaq asıblar və çox qəribə bir səs Allah, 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 yəni onun
vızıltısı, həmən qanat çalmanın vızıltısı Allah səsi ilə səslənir. Allah təbarəkə və təala Qur'an-ı Kerimdə buyurur ki, Yusəbbihu lillahi ma fis semavati və ma fil ard. Yerlərdə və göylərdə hər nə görürsünüzsə Allahı zikr eləyir. Bütün canlılar fitrətən Allahı zikr eləyirlər. Və Əllamə Tabatabai də buyurur ki, sibğət Allahdan, Allah rəngindən əsas məqsəd, yəni fitrətən Allahı tanımaqlıqdır. Nə yahudilərin din tanıması deyil, nə də məsihilərin, nəsranilərin din tanıması deyil. Əslən, fitrən, vicdanən tanınan və tapılan və güvənilən Allah təbarəkə və təaladır. İmam Cəfəri Sadiq əleyhissalamdan da bu mövzuda hədis vardır ki, İmam buyurur ki, Sibğətül müminin bi vilayəti fil misaq. Müminin rəngi, müminin boyası həqiqətlərə iman gətirməkdir. Həqiqətləri sevməkdir. Yəni, Allah ki, bizə deyir, Allah rənginə boyanın. Yəni, Allah təsdiq eləyən həqiqətləri sevin. Allah təsdiq eləyən həqiqətləri müdafiə eləyin. Allah təsdiq eləyən həqiqətlərlə yaşayın və ondan qeyrisindən uzaq durun. Yəni, Sibğət Allahın xülasə və dolğun alimlərimizin, imamlarımızın fikirlərinə istinadən həqiqi mənası bu ayədə öz əksini tapır. Çox sağ olun, Hazır. Çox gözəl vurğuladınız. Sibğət Allah, yəni Allahın rənginə boyanın, yəni Allah dediyi kimi, buyurduğu kimi yaşamaq. Və Allah dediyi kimi yaşamağın təbii ki, özünün çox çətin maneələrlə qarşılaşacağını göstərir. Ki, hətta Quran-ı Kerimdə Allah-u Teala iblislə söhbət edərkən, iblis deyir ki, mən and içir. And olsun ilah edir sənin izzətinə. Nə oğlayan, nə hum əcməin. Bəli. Bəli, sənin sıratında, düz yolunda oturacam və insanları azdıracam. Bəli. Buradan başa düşülür ki, bu yol çox məşəqqətli, çox maneələri olan bir yoldur. İndi əgər bir insan bu yolu seçmək istəyir, Allahın rəncinə boyanmaq istəyirsə, bu maneələri necə aşmalıdır? Belə də demək olarmı ki, məsələn, bu maneələr əslində olmağa da lazımdır. Çünki insanın kamilliyi üçün də bu maneələr mütləqdir. Bəli. Maneələri aşmağın bir çox yolları vardır. Amma o bir çox yollar da gəlir yol qovşağı deyənlərdə yolların birləşdiyi bir nöqtələr vardır. Gəlir əsas üç fikrin üzərinə. Çünki Allah buyurur ki, وَنَحْنُ لَهُ عَابِدُونَ Deyim ki, biz ona ibadət eləyirik. Biri odur ki, ona ibadət eləməlisən. Yəni, bir adam Rəbbini tanımasa, Rəbbinə ibadət eləyə bilməsə, həyatda heç vaxtı düzgün ola bilməz. Heç vaxtı həqiqi ola bilməz. Nə onun demokratiyası həqiqi olmaz, nə onun təbliğ elədiyi vicdan həqiqi olmaz, nə onun insanpərvərliyi həqiqi olmaz. Yəni, onun insanpərvərliyində də təmənna olar, öz marağı olar, təbliğ elədiyi azadlıqda da öz marağı olar, özü də çox çirkin maraqlar olar. Yeganə və yeganə həqiqət pərvərlik Allaha ibadət eləməkliyidir ki, o da təqvalı insanlarda olar. Bunun birinci yolu təqvalı olmaqdır. Baxın ki, Allah Qur'an-ı Kerimdə Həzrət-i Loğmana, yəni Loğman surəsində Həzrət-i Loğman üçün bu cür buyurur ki, buyurur وَلَقَدْ آتَيْنَا لُقْمَانَ الْحِكْمَةَ Biz Loğmana hikmət əta elədik. اَنِشْكُرُ اللّٰهَ ki, Allaha şükr etsin buna görə. وَمَنْ يَشْكُرْ فَاِنَّمَا يَشْكُرُوا لِنَفْسِهِ Və hər kəs də hikməti öyrəndi. Hikmət nədir? Hər bir həqiqətin əslini. Bütün insanlar həyatda bundan ötürü yaşayırlar ki, insanlar niyə elm oxuyur? Yəni, oxuduqları mövzunun həqiqətin öyrənməkdən ötəri. Hər bir mövzunun həqiqətin bilmək hikmət deməkdir. Yəni, onun mahiyyəsini, onun hədəfini, o nədən ötürü olmalıdır?
nəyə xidmət eləməlidir, onun mənfəəti nədir, zərəri nədir, bunları ayırt etməkliyə hikmət elmi deyilir. Allah buyurur ki, mən onu Loğmana əta elədim və buna görə, ey Loğman, sən Allaha şükr elə ki, və hər kəs şükr eləsə, özünə yaxşılıq eləyir. Niyə? Başqa ayədə Allah buyurur ki, لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ Əgər Allahın verdiyi nemətlərə görə Allaha şükr eləsəz, Allah daha da artırar. Amma yox, Allah sənə bu cür gözəl təbiət verib, bu cür gözəl ölkə verib, bu cür gözəl nemətlər verib, bu cür gözəl həyat verib. Sən buna şükr eləməsən, naşkürlük eləsən, Allahın haramına meyllənsən, gedib məsələn üçün çaxır içməklə, qumar oynamaqla, zina eləməkliklə, Allahın Quranda açıq-aşkar haram buyurduğu əməllərlə məşğul olsun, bunun zərəri özüvədir. Bunun ziyanı özüvədir. Və bir gün bu zərəri, bu ziyanı canınla ödəyəcəksən. Yəni Allahın qanunu budur. Deməli, təqvalı adamlar Allaha daimam şükür eləyərlər. Və Allahı incitməkdən, əstəğfurullah, yəni bu müsamihə ibarətdə Allah inciməz. Amma Allahın qəzəbinə səbəb olan əməllər ki var, ona deyirik Allahı incitmək. Yəni Allahın qəzəbinə səbəb olan əməllərdən təqvalılar özlərini qoruyarlar. Bilmir ki, bu əməl Allahı qəzəbləndirər, ya qəzəbləndirməz. O əməldən özünü qoruyar, pəhriz eləyər. Təqva yəni pəhrizkar. Yəni, əməlində pəhrizkar olar. Elə hər nə qarşısına çıxdı, həyata keçidməz. Ağzına hər nə gəldi, danışmaz. Hara gəldi, baxmaz. Kimdən gəldi, dostluq eləməz. Pəhriz eləyər. Necə ki, həkimə gedirsən, sağlamlığın haqqında müraciət eləyəndə, həkim səni pəhrizə dəvət eləyir. Məsələn, səndə deyir, mədə bağırsaq xəstəliyi var, səndə qaraciyər çatışmamazlığı var, filan var, filan var. Buna görə bu qidadan pəhriz elə, məsələn, bu vaxtlarda yeməkdən pəhriz elə, bunu içməkdən pəhriz elə, bu vaxt oyaq qalmaqdan pəhriz elə, yuxuva fikir ver, filan. Buna riayət eləməsən, sən özün ziyandasan. Ruhun da öz pəhrizkarlığına təqva deyilir. Ruh özünü günahdan qoruyarsa, insanı əxlaqlı eləyər, o sibğəyə yönəldər. O Allahçılığa, Allah tanıyan, Allah bəyənən, Allah təsdiq eləyən həqiqətə yönəldər. Həmən o təqva. Allah ona görə Qur'an-ı Kerimdə buyurur ki, İnnə əkrəməkum, indəllahi ətqakum. Sizin heç biriniz mənim üçün fərqi yoxdur. Biri deyir ki, türk hər kəsdən artıqdır, biri deyir rus hər kəsdən artıqdır, biri deyir ki, ərəb hər kəsdən artıqdır. Allah deyir ki, heç kəs, heç kəsdən artıq deyil. Hamımız mənim nəzərimdə bərabərsiniz, amma bu hamının içərisində mənə daha əzizi, mənim yanımda daha hörmətlisi və mənim daha çox hörmət qoyduğum kimsəniz çox təqvalı olanınızdır. Milliyyətin fərqi yoxdur, irqçiliyin fərqi yoxdur, amma həqiqətpərvərliyin fərqi odur ki, daha çox həqiqətpərvər olsun, daha çox Allaha yaxınsan. Bizim dinimiz belə buyurur bizə. Quran bizə bunu buyurur. Allah bizə bunu əmr eləyir. Əgər sən təqvalı olsun, Allah səni ucaldar. Və təqvalı adamların da bir dənə xüsusiyyəti vardır. Təqvalı adamlar həmişə özlərindən hesab kitab çəkərlər. Həzrət Peyğəmbərimiz buyurubdur ki, Əyyuhən nas, Hasibu enfusakum qəblə entuhasibu. Ay insanlar, özünüzdən hesab çəkin, nə qədər ki Allah sizdən hesab çəkməyibdir. Nə qədər ki hesaba çəkilməmişsiniz, özünüzdən hesab çəkin. Valideynsən, valideyn kimi özündən hesab çək. Ki mən evladlarıma yaxşı valideynliyə eləyirəm, yoxsa pis valideynəm. Qonşusansa özündən hesab çək. Mən yaxşı qonşuyam, yoxsa pis qonşuyam. Vətəndaş kimi özündən hesab kitab çək. Mən bu vətənə nə xidmət eləmişəm? Mən bu vətənə xeyirliyəm, yoxsa zərərliyəm? Müsəlmansan, möminsən, özündən hesab çək. Mən mömin qardaşımın dərdinə şərik ola bilirəm, ya yox. Onunla yardımlaşa bilirəm, ya yox. Bütün sahələrdə təqvalı adamlar
özləri ilə hesab-kitab apararlar. Ona görə onların başqalarının qeybətini eləməyə, başqalarının həyatına müdaxilə eləməyə vaxtları çatmaz. Təqvalı adamlar bu cürdür. Da oturub namaz qılıb, oruç tutub, onun bunun qeybətini eləməz. Və yaxud da ki, boynuna bir qalusluq bağlayıb, özünü ziyalı, özünü ən üstün təbəqə bilib, hamıya yuxarıdan aşağı baxmaz. Təqvalı adam odur ki, yalnız və yalnız özündə olan qüsurla məşğul olsun. O adam akademik də ola bilər, o adam imam cəmaat da ola bilər, o adam həkim də ola bilər, o adam deputat da ola bilər, o adam şair də ola bilər, adi rəncibər də ola bilər, əkinçi də ola bilər. Özü özündən hesab çəksin. Bu çox mühümdür. Bu günləri bizim cəmiyyətimizdə və bütün istər dünyəvi cəmiyyət olsun, istər İslami cəmiyyət olsun. Çatışmayan ən böyük cəhət odur ki, insanlar özlərini unudublar, onun bunun həyatına müdaxilə eləməklə məşğuldurlar. Özlərini isə tam unudublar. Allah isə bizə deyir ki, Allahçılığa tərəf gəlin. Allahçılıq xüsusiyyətinə boyanın. Yəni, bu sizin xeyrinizədir. Şeytan sizi pisliyə sürükləyir. Qeybəti sizin üçün şirinləşdirir. Adam var, televizorda veriliş açıbdır, onun ruzisi, yəni özünü belə hesab eləyir də, özünə ruzi qeybət eləməkdən tapıbdır. Yəni, onun bunun işinə müdaxilə eləməsə, bunu onunla, onu bundan savaşdırmasa, bu pul qazana bilmir. Bu batil ruzilərdir. Ruzi iki qismdir. Allahdan ayrılan ruzi var, özünün özün üçün təsəvvür eləyib əldə etdiyin ruzi vardır. Əgər Allahdan sənə ruzi ayrılanıbsa, o işləmək vasitəsi ilə, təhsil vasitəsi ilə, hər hansı bir vasitə ilə o gəlib səni tapacaq. Onu qaçmaqla, yubanmaqla nə tələsdirə bilməzsən, nə gecikdirə bilməzsən. Amma sən insanları bir-birinə savaşdırmaqlıqla, insanların abırsını aparmaqlıqla, milyonlarla cəmiyyətin qarşısında. Sən deyirsən ki, mənim də çörəyim bundan çıxdı. Xeyr, o çörək şeytandan gəlir. Allah Qur'an-ı Kərimdə buyurur ki, cəhənnəm ateşini yemiyin, bətninizi cəhənnəm ateşi ilə doldurmayın. Yəni, siz elə bilirsiniz ki, o ruzidir. Siz harama gedirsiniz, qeybətdə ruzi yoxdur. Haramda ruzi yoxdur. Sibğət Allah, yəni bu ki, bunlardan uzaqlaş, Allahçılığa yaxınlaş. Allah ətri ver cinan. Allah rəngində ol cinan. Allah xüsusiyyətində ol cinan ki, bunun birinci yolu təqvalı olmaqdır. Və ikinci yolu və daha gözəl yolu əxlaqını paklayırsan. Təkcə təqvalı olma, mən günahdan özümü qorudum, bu kifayət eləmir. Əxlaqını paklayırsan. İndiyə qədər adətdən, ənənədən, nə bilim, dostdan, tanışdan, orta məktəbdən, universitetdən, hardan, səndə bir xüsusiyyətlər formalaşıbdı ki, o həqiqətlə düz gəlmir. Bəzi xüsusiyyətlər vardır ki, bəzi ənənələr vardır ki, o həqiqətlə uzlaşmır, həqiqətlə düz gəlmir. O cür xüsusiyyətləri, o çatışmamazlıqları əxlaqından təmizləyirsən ki, Qur'an-ı Kerim buyurur ki, وَمَنْ تَزَكَّى فَاِنَّمَا يَتَزَكَّى لِنَفْسِهِ وَعِلَى اللّٰهِ الْمَسِيرِ Hər kəs təzkiyyəyi nəfs eləsə, təzkiyyə zəki sözündəndir. Zəki sözündən. Zəki sözünün də Azərbaycan dilinə tərcüməsi odur ki, çirkab axır. Qalana deyərlər zəki, yəni paklandı. Məsələn, heyvanın başını kəsərlər, axan qan nəcisdir. Əlində isə mundardır. Onu ya bıçağa deyibdir, bıçağı pak eləməlisən. Amma qan axdı, qutardı. Heyvanın üstündə qalan qan ki var, artıq atıcılıq funksiyasını itiribdir. O qana deyərlər pak qandı. Allah da deyir ki, əxlaqını paklayına. Əxlaqından çirkinliyi axıt çölə. Ayırgına və qalanı pakdır. Əxlağa uyğun olmayan sözlər, əxlağa uyğun olmayan davranışlar, əxlağa uyğun olmayan geyim tərzi, əxlağa uyğun olmayan bütün görüntülərdən özünü pakla, həm ruhən, həm batinən, həm zahirən.
Və hər kəs bunu etsə, Allah buyurur ki, o özü-özünü paklamış olur. Və Allaha gedən yol da budur. Və iləllahil məsir. Allaha gedən yol da budur. Görsən, Allah göstərir. İndi bir adam inanmır, iman etmir, hələ də Darwinin nəzəriyyəsində qalıbsa, bizim ona bir sözümüz yoxdur. Biz ona utanırıq söz deyək. Amma bir adam doğrudan da Allah və Allahçılıq haqqında düşünürsə, dinindən aslı olmayaraq, istər xristiyan olsun, istər yahudi olsun, istər müsəlman olsun, həqiqi Allahçılığa doğru meyllənirsə, gerək bunlara riayət eləsin. Əxlağını təmizləsin, əxlağını paklasın və Allaha gedən yol pak əxlaqdandır. Və üçüncü insanlara məhəbbət göstərməkdir. İnsanlara məhəbbət göstərə bilmirsənsə, insanlara sevgi göstərə bilmirsənsə, insanı sevgidən gedir, az söhbət, insanı məhəbbətdən gedir. İnsanlığa məhəbbətin olmalıdır. Neyinki şəklə, sən bundan xoşun gəlir, sən öz nəfsivə görə ona bağlanmışsansa, adını qoymuşsan insan sevgisi. Yəni, şəhvani sevgi ilə bunlar tamamilə ziddiyyət təşkil eləyir. İnsanlıq sevgisi odur ki, sən bir insan kimi hamının xoşbəxt və xoştale olmasını arzulamalısan və bundan ötürü çalışmalısan. Və o xoşbəxtlik, o səadət ki, Allah tərəfindən təsdiq olunub, Allah ona xoşbəxtlik deyir. Məsələn, biz görürük cəmiyyətdə elə bir evlad vardı ki, çox pis vərdişlərə meyillidir. Ata-anası isə bunu gizlədir. Həm dövlətdən gizlədir, həm xalqdan gizlədir, həm cəmiyyətdən gizlədir. O özlüyündə elə təsəvvür və hətta özü də gizlində ona yardım eləyir həmən pis vərdişləri davam eləməkdə. Düzü istəmir o pis vərdişlərə davam eləsin, amma məcburdur. Gedib başqasından o yanda, bu yanda bu sirr açıla bilər, bu biabır olar. Özü oradan buradan ona gizlincə bu pis vərdişləri davam etməkdə yardım eləyir. Bu, bunu özlüyündə yardım hesab eləyir. Amma bu yardım deyil. Sən öz evladını məhvə sürükləyirsən. Yardım odur ki, Allah onu yardım kimi hesab eləyir. Yardım odur ki, onu müalicə eləyəsən. Yardım odur ki, onu həm əxlaqi cəhətdən, həm maddi cəhətdən, yəni cismani cəhətdən, həm mənəvi cəhətdən müalicə eləyəsən. Bütün sahələrdə mütəxəssisləri ona doğru yönəldəsən ki, onu doğru düzgün həyata qaytarsınlar. O əsəbləşər, o narahat olar, o utanar filan. Bu artıq onu zəlalətə sürükləməkdir. Onu uçurumda, yəni uçurumla qarşı-qarşıya qoymaqdır. Allah o şeyi ki, səadət bilir, Allah o şeyi ki, xoşbəxt bilir, Allah o şeyi ki, bərəkətli bilir, sevgi, məhəbbət oradadır. Və əhdə vəfa eləmək də sevginin, məhəbbətin bünövrəsidir. Əhdə vəfa eləmək, insanlara mehriban davranıb və Allah qarşısında bunu vəzifə bilməkli, bu Allah qarşısında bir əhd bağlamaqdır. Pərvərdigar aləm Quranda buyurur ki, Mən avfa bi əhdihi attaqa fə innallaha yuhibbul muttəqin. Hər kəs öz əhdinə vəfa etsə və pis əməllərdən çəkinsə, xəyanət etməsə, şübhəsiz ki, o müttəqilərdəndir, Allah da müttəqiləri sevir. Deməli, xəyanət etməsin. Xəyanət etməmək vəfalı olmaq deməkdir. Yəni, heç kəsin malına xəyanət eləmə. Heç kəsin azadlığına, insanı azadlığına, ya Avropa deyən azadlıq yox. İnsanı mənəvi azadlığına xəyanət eləmə. Əks təqdirdə Allahın bəlası tutar onu. Heç kəsin maddiyatına xəyanət eləmə. Heç kəsin irzinə, namusuna xəyanət eləmə. Heç kəsin dostluğuna xəyanət eləmə. Və ilə axır. Ki bunu sadalamaqla qurtarmaz. Allah buyurur ki, Bəla, mən avfa bi əhdihi vəttəqa fə innəllaha yuhibbul muttəqin. Ali İmran surəsi 76. Xeyr deyir,
Hər kəs öz əhdinə vəfa etsə, yəni Allaha gedməyliyin bu yolu budur. Əhdvə vəfa edirsən. Şeytan sənin qabağına cürə-bəcürə problemlər çıxartır. Bəli, sıxıntılar olur, narahatçılıqlar olur. Bir gün əlin aşağı olur, bir gün əsəblərin əlində olmur, o cəmaatın dilində deyir, nastroyenim əlimdə olmadı. Bir gün yorğun olursan, amma buna baxmayaraq bütün hallarda sən vəfalı olmağa çalışmalısan. Yəni kişisənsə öz kişilik qürurunu qoruyub saxlamalısan. Qadınsansa öz incə, lətif, iffət və ismətini qoruyub saxlamalısan. Elə hər küləyə verməməlisən. Hər küləyə əldən getməməlisən. Bu cür nə? Allah Taala buyurur ki, bəs belə kəslər ki, pis əməllərdən çəkinirlər, onlar müttəqilərdir və Allah da müttəqiləri sevir. Deməli, o maniələr ki, deyirsən, o maniələri aşmalığın yolu, xülasə təkrar eləm, üçdür. Birinci odur ki, təqvalı olursan, ikinci odur ki, təskiyəyi nəfs edirsən, nəfsivi əxlaqı çirkinlikdən qoruyursan və üçüncü də odur ki, insanlara məhəbbət göstərib, onlara vəfalı olursan, yəni sədaqətli olursan. Hər kəs bu işi bacarıbsa, müvəffəq olubdur və Allah rənginə boyanıbdır, həqiqət pərvər olubdur və nümunəvi insana çevrilibdir. Bəli, Hacı, çox gözəl vurğuladınız, çox gözəl izahlar verdiniz. Deməli, biz başa düşdük ki, Sibğətullah Allahın rənginə boyanması nədir və hansı maneələr bizim qarşımıza çıxacaq və bu maneələri necə aşacaq? Bunları çox gözəl böldüyüz üst qruba hətta və ən gözəl sözlərdən istifadə etsək belə, bəzən insanlar deyir ki, mənə necə olmağımı yox, həmin şəxsi göstər. Ki, bəzən misal göstərərik, nəzəridə bəzən asan görsənər, əməlidə olmayanda praktikada insanlar inanmaz. Deyir, çətindir, bu deyildiyi kimi asan deyil və şeytan da vəsvəsələr nəfs də qələbə çalar. Sadəcə olaraq sözdə, yazıda qalar. İndi Sübhanallah ki, Allahın rəngi boyanmasında İslamın, Allahın buyurduğu nümunələr kimlərdir? Biz necə baxa bilərik, kimləri görə bilərik ki, doğrudan da belə şəxslər var və biz bu yolu gedə bilərik? Bəli, əgər insanlar istəyir ki, nümunəvi insanlar elə gəlib olan gözünün qabağında pütün qalsın, bu çox yanlış fikirdir. Bazarda yaxşı alma axtarmaqdan ötəri bütün bazarı ələk-fələk eləyirlər ki, 1 kilogram yaxşı alma tapsınlar. Yəni, hər almanı da almırlar. Söhbət yaxşı insandan gedir, nümunəvi insandan gedir. O nümunəvi insan ki, Allah təbarəkə və təala onu yaradanda özünə əhsən deyib. Yəni, biraz zəhmət çəkmək lazımdır. O nümunəvi insanı görməkdən ötəri, o nümunəvi insana əl tapmaqdan ötəri, onunla istər ictimai, istər fərdi əlaqə yaratmaqdan ötəri, insan gərək özü zəhmət çəksin, axtarsın. Sənin nümunəvi insanı tapmağa ehtiyacın var, artıq o nümunəvi insandır. Amma Qur'an-ı Kerim bizə onların sifətini göstərir. Hansı sifət sahibləri nümunəvi insanlardır? Qur'an-ı Kerimdə Nisa surəsi 69-cu ayədə Allah təbarəkə və təala buyurur ki, Bismillahirrahmanirrahim وَمَنْ يُطِيعَ اللَّهَ وَالرَّسُولَ فَأُولَٰئِكَ مَعَ الَّذِينَ أَنْعَمَ اللَّهُ عَلَيْهِمْ مِنَ النَّبِيِّينَ وَالصِّدِّيقِينَ وَالشُّهَدَاءِ وَالصَّالِحِينَ وَحَسُنَ أُولَٰئِكَ رَفِيقًا Pərverdigar aləm buyurur ki, Allah'a və onun elçisinə iman gətirənlər, bu nümunəvi insanlar bunlardır. Allah'a və Allah'ın peyğəmbərinə iman gətirənlər. Allah'ın onlara nemət olaraq bəxş etdiyi peyğəmbərlərlə nümunəvi insanlar. Sən əgər Allaha və Allahın peyğəmbərinə iman gətirsin, Allah səni nümunəvi insanlarla tanış eləyər. Allahın onlara nemət olaraq bəxş etdiyi peyğəmbərlərlə, nümunəvi insanlar. Siddiqlərlə, yəni sidq ürəkdən Allaha aşiq olub, arif olub iman gətirənlər. 2. Allah yolunda şəhid olanlar. 3. Və salih əməl görənlər ki, salih əməllərdə məşhurdular. Məsələn, biri xeyriyyəsi, Hacı Zeynal Abidin Tağıyev zamanımızda xeyriyyəçiliyidir, bir nümunəvi insan idi. Biri salih əməldə, biri Allaha sidqi qəlbinlə iman gətirməkliyidə, biri Allaha sidqi ürəklə ibadət eləməkliyidə. Amma bunların hamısının yolu odur ki, Allaha və Peyğəmbərə itaət eləyəsən.
İman gətirib itaat eləyəsən. Birinci itaat. Və mən yuti illaha və rəsulə. Hər kəs itaat edir. İtaat eləməsən, tanımaq kifayət eləmir. Bilmək kifayət eləmir. Abu Ləhəb də Peyğəmbəri tanıyırdı. Abu Cəhəl də Peyğəmbəri tanıyırdı. Məgər bu dünyanı idarə eləyən bir sıra insanlar ki, vardı, bütün bu müharibələri zadı onlar təşkil edirlər. Onlar bilmirlər ki, bu müharibələrdə nə qədər günahsız tifil, çocuq, uşaqlar tələf olur. Sonra da onlar üçün yardım ayırırlar. Yəni, bilmək şərt deyil, inanmaq lazımdır. İtaat eləmək lazımdır. Əgər Allaha və Allahın Peyğəmbərinə itaat eləsək, Allah bizi nümunəvi insanlarla məşhur eləyər. Həm bu dünyada, həm o dünyada. Nümunəvi insanlar da Allahın Peyğəmbərləri, Allaha sidqürəklə iman getirmiş ariflərdir ki, Füzuli əleyhirrəhmə, Allah rəhmət eləsin, deyir, öylə sərməzdəm ki, idrak etməzəm, dünya nədir? Allahda elə qərq olubdur ki, artıq da dünyada, məsələn, oğul var, ev var, eşik var, dost var, tanış var, bunların sevgisi var da, bunların odur. Məst olub Allah eşqində. Bas, siddiq budur. Deyir, öylə sərməzdəm ki, idrak etməzəm, dünya nədir? Mən kiməm? Saqi olan kimdir? Mey səhba nədir? Mənə mey verib məst eləyən o kimdir? Yəni, onlar nümunəvi insanlardır da. Məni məst elədi, məni özünə bağladı. Gərçi canandan dili şeyda üçün kam istərəm, sorsa canan bilməzəm kamı dili şeyda nədir. Hikməti dünya və mafiha bilən arif deyil. Dünya və dünyanın içindəkilərə bağlı olan, onlara aşıq olan, o nə qədər alim olur olsun, nə qədər bilikli olur olsun, o arif deyil. Bəs arif kimdir? Arif oldur bilməyə dünya və mafiha nədir? Unutsun bunların hamısını bir an içərisində Allaha qurban etməyə hazır olsun. Ahı fəryadın Füzuli incidibdir aləmi, gər bəlai eşq ilən xoşnud isən qovğa nədir? Əgər sən doğrudan da Allaha aşıqsənsə və Allaha aşıq olmaqlıqdan bir ah çəkirsən ki, aləm narahat olur o ahdan, sənə mən sual verirəm ki, sən ki Allaha aşıqsən, da bu fəryad eləmək nəyə lazımdır? Siddiqlər deyir, fəryad eləməz. Siddiqlər Allaha elə bağlanarlar ki, elə ilahi məqamda əridərlər özlərini ki, yerdə qalan da görərsən, onu özünə bir nümunəvi rəhbər səsən. Deyək ki, mən də bunun kimi olmaq istəyirəm. Deyək, kaş mən də bunun kimi olardım. Kaş mən də bunun kimi olardım, artıq o müsbətin nümunəsidir. Mənfinin nümunəsi şeytandır və şeytan da onun balaları. Söhbət müsbətin gözəlin nümunəsindən gedir. Və o kəslər ki, Allah yolunda şəhid olublar, və o kəslər ki, əməli salih bəndələrdir. Bunlar Allahın nümunəvi bəndələridir. İndi bunu da gəzib axtarıb tapmaq lazımdır. Da bu elə bir şey deyil ki, bunu gətirsinlər, qoysunlar bizim qabağımıza ki, buyur, bu nümunəvi insan. Sən, mən kiməm ki, bizim qabağımıza nümunəvi insan gəlsin. Biz gedib nümunəvi insanı axtarıb tapmalıyıq. Və güman eləyirəm ki, elə bu sualın cavabı kifayət eləyər. Təşəkkür edirik, Hazır. Çox gözəl, kamil dərəcəsində ətraflı məlumat verdiniz, elminizdən bəhrələndiyi və düşünürəm ki, və əminəm ki, baxan tamaşaçılar da ilahi rəng haqqında böyük ətraflı dərəcədə öyrəndilər, marifləndilər. Təşəkkür edirik. Sağ olasın. Sonda Həzrəti Əli Əleyhissəlamın gözəl bir kəlamı ilə verilişimizi tamamlayıraq. İmam Əleyhissəlam belə buyurur. Çalışın, elə yaşayın ki, sizə baxanda Allah yada düşsün. Sağ olun, gələn görüşlərə qədər.